İllər əvvəl Britaniyanın televiziya kanalında yayımlanan "Mən məşhuram, məni buradan çıxar" reality şousu ilə bağlı bəzi məlumatlar yayılıb. Milli Ağ xarici mətbuata istinadən bildirir ki, yeni mövsümdən ekranlara qayıdacaq reality şou ilə bağlı təəccübləndirən iddialar səsləndirilir. 2006-cı ildə şounun iştirakçısı olan jurnalist Lauren Boat çəkiliş meydançasının tamamilə saxta olduğunu iddia edib. Onun dediyinə görə, bir sıra iştirakçıların, o cümlədən Malin Klassin məşhurlaşmasına səbəb olan şəlalə real deyil. Belə ki, şəlalə əslində insan əli ilə düzəldilib və adi quşdan fərqlənmir. Yəqin ki, real şəlalə gecə saat 3-dən səhər 6-ya qədər bağlı qalmaz, Lauren söyləyib. Bundan əlavə, çəkilişlər zamanı arxa fonda görünən qayalar da kardondan düzəldilmişdir. Jurnalist bildirib ki, yaxınlıqda olan mağarada iştirakçılar cinsi əlaqədə ola bilirdilər.